Bugün Ermənistanda Past nəşri fərqli, diqqət çəkən bir iddia ilə çıxış edib. Yazıb ki, Paşinyan rəhbərliyi və koordinasiyası Qarabağda yeni bir siyasi qruplar formalaşdırır. Bir tərəfdən Babayan hələ də ki, Xankəndidəki separatçıların rəhbəri, dırnaqarası rəhbəri Arutyunyana təzyiq etməklə dırnaqarası nazir postunu tutmağa ümid edir. Paşinyanın koordinasiyasındakı ikinci qanadı Tigran Petrosyan və Hadrut şəhərinin keçmiş dırnaqarası meri Vahan Savadyan başçılıq edir. Petrosyan və Savadyan qeyri-rəsmi şəkildə hazır ki, bu dırnaqarası dövlət naziri olan Gürgen Nersisyan və pərdə arxasında ən çox çalışan Masis Malyanla eyni sahədə işləyirlər. Yəni, eyni cəbhədədirlər. Görünür, İrəvan separatçı rejimdə dəyişiklik etmək niyyətindədir. Bəs buna səbəb nədir? İndiki məqamda bu addıma niyə gedilir? Və paralel olaraq Ermənistan Qarabağa maliyyə yardımı ayrılır. Nəyə hesablanır bu ciddiyyətli məqamlar? Sujetimiz var, izləyək. Azərbaycanın Laçında sərhəd keçid məntəqəsi yerləşdirməsi Xankəndidəki separatçılar arasında gərginliyi bir qədər də artırıb. Bakının bütün yollara nəzarəti ələ keçirməsi Qarabağda xüsusilə İrəvana yaxın olan qüvvələrin aktivləşməsinə gətirib çıxarıb. Bu isə Ermənistanın bilərəkdən Qarabağ daxilində gərginliyi artırmaq niyyətinin olması ilə bağlı ehtimalları artırır. Məsələ orasındadır ki, Azərbaycanın atdığı addımlar fonunda Xankəndidə Paşinyan administrasiyasının müttəfiqi sayılan Samvel Babayanın da aktivliyi maksimum səviyyəyə çatır. Üstəlik Babayan qondarma rejimdə dövlət naziri postunu ələ keçirmək niyyətində olduğunu da gizlətmir. Yeri gəlmişkən, Babayanın həm də Bakı ilə bütün vasitələrlə danışıqlara getməyin tərəfdarı kimi çıxış etməsi də diqqətdən yayınmır. Bu isə öz növbəsində İrəvanın son həftələrdə təbliğ etdiyi Bakı-Xankəndi danışıqları tezisinə tam uyğun gəlir. Bir sözlə, Babayanın vəzifəyə gətirilməsi sayəsində Paşinyan İrəvanı bir dəfəlik Qarabağ məsələsindən uzaqlaşdırmağa nail olacaq. Bu, ona əhali qarşısında görüntü yaratmaqla bərabər, Bakı ilə sülh müqaviləsi imzalamağa şərait yaradacaq. Amma məsələnin digər tərəfi isə Ermənistanın Qarabağda təkcə Babayanla kifayətlənməməsidir. Belə ki, İrəvan Babayanla bərabər Xankəndidə digər təsir qüvvələrini aktivləşdirərək faktiki olaraq Bakı ilə münasibətlər məsələsini məhz onların nəzarətinə verib. Ən maraqlı məqam isə aktivləşən bu şəxslərin hər birinin, o cümlədən separatçıların hazırki dövlət naziri Gürgen Nersisyanın anti-Rusiya mövqeyi ilə tanınmasıdır. Ermənistanın təsir agentləri Xankəndidə hərəkətlənməsinə separatçı rejimdəki digər güclərin səssiz qalacağı inandırıcı görünmür. Bu da öz növbəsində İrəvanın bilərəkdən Qarabağdakı vəziyyəti xaos vəziyyətinə çatdırmaq niyyətində olduğunu deməyə əsas verir. Nəticədə Moskvanın Qarabağdakı dayaqları sarsılacaq ki, o da Paşinyan üçün sərfəli məqamdır. Mövcud situasiya Bakı üçün həm də separatçılar daxilində özünə etibarlı dayaqlar tapmaq üçün əla fürsət formalaşdırır. Ermənistanın xilası yeni dövlətin yaranmasındadır. Bizim normal hakimiyyətimiz olmadığı müddət ərzində hətta Azərbaycan və Türkiyə zəif olsalar belə uduzmağa davam edəcəyik. Ermənistanı isə erməni hökuməti yox, türk yönüllülər idarə edir. Bununla belə, Paşinyan Qarabağda baş verənlərin məsuliyyətini Rusiyanın üzərinə atmaq təbliğatını pik səviyyəyə çatdırıb. Təsadüfü deyil ki, bugün çıxış edən həm Ermənistanın baş naziri, həm də Təhlükəsizlik Şurasının rəhbəri Armen Qriqoryan sərhəd keçid məntəqəsinin quraşdırılması ilə bağlı bütün məsuliyyəti Rusiyanın üzərinə qoyub. Bu da indiki dönəmdə İrəvana sərf edir. Məsələ orasındadır ki, Paşinyan belə görüntü yaratmaqla ictimaiyyət daxilində həm özünün çarəsiz vəziyyətdə qaldığını, həm də Moskvanın artıq İrəvana xəyanət etdiyini göstərməyə çalışır. Bununla da ictimaiyyət ya Bakı ilə müharibə, ya da sülh razılaşması seçimi qarşısında qoyulur ki, ona da əsas sübut Hakim Mülki Müqavilə Partiyasının son açıqlamaları ola bilər. Ən azından erməni başnazirin mövcud açıqlamaları Paşinyanla Putin arasında dünən baş tutan danışıqların və tərəflərin bir-birindən narazılığının hansı səviyyədə olduğunu göstərir. Görünür, İrəvan bu narazılığı saxlamaqla həm Bakı qarşısında götürdüyü öhdəlikləri icra etməyə çalışır, həm də Rusiyanın onun hakimiyyətinə qarşı yaradacağı təhdidin qarşısını alır. Buna da əsas sübut Ermənistanın Qarabağdakı separatçılar üçün 3,5 milyard dram yardımın ayırması ola bilər. İrəvan da yaxşı başa düşür ki, sərhəd keçid məntəqəsinin quraşdırılmasından sonra xüsusilə Qarabağdakı ermənilərin maliyyə ödənişləri və pasportları ilə bağlı problem yaranacaq. Bu isə öz növbəsində Ermənistana Xankəndidən narazı olan böyük köçün daşınmasına və onun gələcəkdə özünə qarşı təhdidə çevrilməsinə gətirib çıxaracaq. Ona görə də indiki dönəmdə yardım ayıran İrəvan belə köçün və əleyhinə formalaşan narazılığın qarşısını almağa çalışır.
Hakimiyyət bizim ictimaiyyətin diqqətini öz açıqlamaları ilə yayındırmağa çalışır. Amma aydın olan odur ki, anti-Rusiya təbliğat aparılır. Əlbəttə, Rusiya daha çox şey etməli idi. Lakin onu bu işə həm də biz həvəsləndirməli idik. Bir gün Rusiya həm Ermənistan, həm də Qarabağdan gedəcək. O zaman bizi kim müdafiə edəcək? Diqqət çəkən detal isə İrəvanın addımları fonunda Rusiyanın da səssizliyini qorumamasıdır. Xüsusilə Rusiyanın Qarabağdakı sülh məramlarının rəhbərini gözlənilmədən dəyişməsi də Kremlin artıq gələcəklə bağlı mühüm planlara sahib olduğunu göstərir. Xüsusilə Moskva, Bakının son həmlələri fonunda Qarabağda qalmaq ehtimallarının azaldığını başa düşür və bundan çıxış yolları axtarır. Qondarma rejimin keçmiş dövlət naziri Ruben Vardanyanın köməkçisi olan Samvel Babayanın Azərbaycana casusluq etdiyinin ortaya çıxması Moskvada Xankəndidə gələcəklərinin olmaması ilə bağlı əminliyini artırır. Ona görə də Aleksandr Lentsovu Qarabağa göndərən Moskva görünür, həm də özünün Xankəndidən çıxması prosesinə hazırlıq aparır. Buna da əsas sübut Hraparak qəzetinin bugün Lentsovun qısa zaman ərzində Qarabağı tərk edəcəyi ilə bağlı məlumat yayması ola bilər. Üstəlik Lentsovun bütün fəaliyyəti boyunca desant qüvvələrinin rəhbəri olması onun Cənubi Qafqaza xüsusi tapşırıqla göndərilməsinə dair şübhələri artırıb. Bu isə az öncə səsləndirilən İddialar özünü doğrulacağı təqdirdə Lentsovun Qarabağdan çıxarılacaq qüvvələri Ermənistanda Paşinyana qarşı istifadə edəcəyi və ümumiyyətlə buradakı rus qoşunlarının təxribat üçün koordinasiyasını aparacağı ehtimallarını gücləndirir. Təsadüfi deyil ki, məhz Lentsovun gəlişi fonunda Rusiyanın Ermənistandakı 102-ci bazasının may ayının sonlarında geniş miqyaslı təlimlər keçirəcəyi ilə bağlı sosial şəbəkələrdə məlumatlar yayılmağa başlayıb. Üstəlik Moskva Lentsovun göndərilməsi ilə yanaşı Ermənistana elan etmədiyi İqtisadi təzyiqlərini də artırıb. Belə ki, İrəvana süd məhsullarının ixracından sonra kənd təsərrüfatı məhsullarının ixracı və Rusiyadan sıxılmış qaz idxalına məhdudiyyətlər tətbiq edilməyə start verilib. Bütün bu addımlar isə Rusiyanın artıq İrəvanda tam səfərbərlik vəziyyətinə hazırlaşdığını deməyə əsas verir. Hazırlığın isə Ermənistan və Azərbaycan liderləri arasında potensial görüşlə bağlı xəbərlərin yayılması fonunda başlaması Kremlin əsas niyyətinin nə olduğunu hələlik anlamağa imkan vermir.